Bir informasiyanı diqqətinizə çatdırmaq istəyirəm. Deməli, Dövlət Turizm Agentliyinin tabeliyindəki Bakı Turizm Peşə Məktəbinin aşbazlıq ixtisası üzrə ilk pilot qrupunun tələbələrinin məzun günü keçirdi. Atəşgah məbədi Dövlət Tarix Memarlıq Qoruğunda keçirilən tədbirdə birinci pilot qrupun 18 məzununa diplomlar da təqdim olunub. Onlar ikinci pilot qrupun üzvlərinə aşbaz formalarını ötürüblər. Pilot qrupunun məzunları tərəfindən hazırlanmış şam yeməyi menyusu modern üslubda qonaqlara təqdim edilib. Gələcəkdə ölkəmizdə aşbazlıq ixtisası üzrə ali təhsil müəssisələrində fakültə yaradılmasının planlaşdırıldığı da diqqətə çatdırılıb. Kursun təşkil olmasında əsas məqsəd aşbazlıq ixtisası üzrə tələbələrin səviyyəsinin daha da yüksək səviyyəyə qaldırmaqdır. Bildiyiniz kimi ölkəmizdə bakalavr təhsili yoxdur aşbazlıq üzrə. Bu sanki gələcəkdə, yəni Dövlət Turizm Agentliyi tərəfindən gələcəkdə tələbələrin aşbazlıq təhsili üzrə bakalavr pilləsinə bir addım kimi, belə deyək, ilk addım kimi biz bunu pilot layihə kimi elədik ki, nəticələrinə baxaq. Gördüyünüz kimi də nəticələr çox uğurlu alınıb. Artıq bizim belə deyək, yüksək səviyyədə hazırlanmış 18 gənc aşbazımız var.